Belə gözəl bağ sizə də qismət olsun inşallah dəyərli izləyicilər. Əvvəla hər birinizi salamlayıram. Ümid edirəm hər biriniz yaxşısınız. Mərdəkandayam. Mərdəkanda belə bir ekonom şəxsi bağ evi çox satışa. Mən də gəldim, çəkim sizə təqdim edim. Ümid edirəm baxarsınız, bəyənərsiniz və fikir bildirərsiniz dostlar. Deməli Mərdəkan qala yolunda əsas yoldan təxmini 300 metr məsafədə 4 sot torpaq sahəsində 126 kvadratlıq 4 otaqlı bir evdir. Qısa məlumat verəcəm. Hər hansısa sualınız yaransa istənilən vaxt əlaqə saxlaya bilərsiniz. Mən sizə daha ətraflı məlumat verərəm. Qiyməti barədə də yalnız telefonda məlumat verəcəm. Amma onu da deyim ki, təcili satılır. Su qaz işıq daimidir, sənədləri qaydasındadır. Bağ evinin girişidir. Jalüz darvaza, yanında əl qapısı dostlar. Girişdən evin görünüşü belə görsənir. Girişdən sağ tərəfdə balaca dekorativ ağaclarla yaşıllıq zolağı yaradılıb. Həyətə iki maşın rahat girə bilər. Məhəllə amma genişdir. Evin sağından solundan hava işləmək üçün yer var. Həyətin sanitar qovşağı evin arxasında yerləşir dostlar. Deməli, iki mərtəbə deyil, amma lazım olsa yuxarıda 80 kvadrat böyük plaşatka var. Yəni təmir etmək olar. Bura terası, zal studiya olduğu üçün belə deyək, qonaq otağından bura terasa çıxış var. Xudmani və səliqəli ekonom bir evdir dostlar. Bura həyətimizdir. Qısa olaraq evlə tanış olaq. Evə daxil olduq. Qonaq otağı, zal, belə deyək, studiya, mətbəx, fikir verirsiniz. Buranın yeri üstü poldur. Monolit betondur, yuxarısı kəmərdir, monolitdir. Bunlar hamısı qaydasındadır. Hündür tavanlıdır dostlar. Bir də alt padval. 1 metrdən çox padval hissəsi var. Səliqəli və gözəl bir evdir. Ekonom bir evdir. Bir də vurğulayıram. Böyük vitraj pəncərələrdir, həyətə açılır. Gəlin otaqlarla tanış olaq. Ümumilikdə 3 yataq otağı var. Bura evin əsas hamam otağıdır. Fikir verirsiniz necə də səliqəlidir. Bura birinci yataq otağıdır. Bura yəqin ki uşaq yataq otağıdır. Nəzərinizə çatdırım ki, yataq otaqları radiatordur. Yəni yerdən isitmə deyil. Bura böyük bir yataq otağı. Rəng seçimləri ki, əladır. Yəni divarda avoy divar kağızı işlənməyib, rənglərdən işlənilib. Burada böyük bir yataq otağıdır. Buradan evin arxasına çıxış var təbii ki. Və bu yataq otağının daxilində özünün hamam otağı sanitar qovşaqla bir yerdə var. Deməli dostlar, Mərdəkanda əsas yoldan 300 metr məsafədə 4 sotda 126 kvadrat 4 otaqlı bağ evi təcili satılır. Diqqətiniz üçün təşəkkür edirəm. Bizi izləməkdə qalın.